İsrail-Livan sərhədində gərginlik getdikcə artır. İsrail müdafiə qüvvələri Livanın cənubundakı 3 bölgədə Hizbullah qruplaşmasının hərbi obyektlərinə zərbələr endirib. PUA-larla həyata keçirilən hücum nəticəsində 2 nəfərin yaralandığı bildirilir. Hava zərbələri meşəlik və dağlıq ərazilərdə yanğınlara səbəb olub. Bundan əvvəl isə Livan ərazisindən İsrailə 40-a yaxın mərmi atılıb. Onların bəziləri hava hücumundan müdafiə sistemləri tərəfindən ələ keçirilib, qalanları isə açıq ərazilərə düşüb.